hoş geldiniz. Hoş gördük. Azərbaycan mətbuatının bu nəhəng nəşriyyatına. Bu nəşriyyata bir dəfə gəlirdiniz. Yox, bir nəsəbə gəlmişəm. Mən başqa o biri tərəflərdə olmuşam. Amma nəşriyyatın bu gündə olduğunu açığı təsəvvürümə gətirməzdim. Çünki bu qədər görünən bir yerdə, mətbuatın bir güzgüsü olan bir yerdə bir belə bir təmirsiz, belə bir acınacaqlı vəziyyətdə olan, istilik sistemi olmayan bir nəşriyyat sisteminin olması çox açığı məni biraz da heyrətləndirdi. Çünki biz indiyə qədər bu qədər vəsaitlə, bu qədər imkanla ola bilsin ki, başqa yerdə belə bir nəşriyyat bütün... Hətta tikmək olardı. Tikmək olardı. Bu binanı da başqa bir qurumlara sərəncama vermək olardı və bunda da daha yaxşı bir mətbuat üçün şərait yaradılardı. Amma mətbuat üçün indi insafən söz bir qeyd edirik ki, bu siyasi partiyalardan, başqa qurumlardan daha çox mətbuata diqqət yetirilir. Təbii ki, burada indi mübahisəli məsələlər olur. Amma yaxşı, yox, dəxli yoxdur. Yaxşı pis yenə bir jurnalist ev ala bilir heç bir çox uzun növbə yaşamadan. Ən azı onun içində deyək ki, hamısı kiminsə o göz bəbəyi olan adamlar deyil ki, yəni içində yetimlər də var. Ona görə və diqqət hər halda nisbətən ayrılır, sonra prezident səviyyəsində mətbuatla ən azı görüşülür, problemlərlə bağlı heç olmasa bir-iki fikir səslənir. Yəni, bunlar hamısı müsbət bir şeylər var. Amma bu qədər yəni, nəşriyyat sisteminin belə vəziyyətdə olması mənə doğrudan təəccübləndi. Mən baxdım, fikir verdim ki, elə yol üstü çox qısa da olsa gözümüz bəzi qəzetlərə sataşdı. Heyrətimizi gördüm ki, yəni belə qəzetlər də var. Əlbəttə, Azərbaycanda çıxmayan çox sayda qəzetlər var və biz də onun adısını daha çox yaşayırıq. Demək, bu Bakıxanov qəsəbəsində çox qəbulda olan da əvvəlki vaxtlardır. Tez-tez tanımadığım qəzet adları ilə bizə müraciət edirdilər. Bəs biz sizin reklamınızı veririk, yazınızı vermişik ki, bunu xahiş edirik bizim pul göndərəsi yapılan. Mən önce deyirdim, axı bizim sizdən reklam xahişimiz olmuyor. Bizi biz özümüzü reklam edirik də mənim reklama nə ehtiyacım var? Əlavə də vardır. Amma gördüm, adlar qeyd edirdim onları. Bir təqribən 50-yə yaxın, ümumiyyətlə çıxmayan nəşirlər var. İndi bilmirəm vəziyyət necədir, son vaxtlar maraqlanmamış. Amma burada da bir saxtakarlığı dayandırmaq lazım. Yəni nə qədər qəzet çıxmırsa bu adın qeydiyyatdan keçməsində mənası var. Məsələn, yaxşı olar ki, Ədliyyə Naziri ilə məsələ üzərində dayansın. Hansı qəzetlər çıxmırsa bir il ərzində. Ola bilsin, 3 nömrə buraxıb, 4 nömrə buraxıb. Fərdə, onu deyəcəksiniz, o biri qəzetlərə ziyan olmayacaq. Yox, o biri qəzetlərə, onsuz da qəzet məsələsi onsuz da sıradan çıxıbdır. Çap mediası onsuz da faktik olaraq yoxdur. Və heç açıqı sizə deyim ki, məsələn, son dönəm mən nə zaman qəzet aldığımı xatırlamıram. Yəni, daha çox internet məkanından istifadə edirəm. Ona görə də qəzetin onsuz da rolu xeyli azalıbdır. Amma yenə də çap mediasının qorunması vacibdir ki, müəyyən materiallar o mediada daha çox qala bilir və arxivləşmə baxımından onun qalması faydalıdır. Amma bu qəzetləri də biraz həddən artıq ərköyünləşdirmək olmaz. Yəni ki, elə imtiyaz verərək bu prosesdə qidalanmasına açığı belə yaşıl işıqlandırmaq doğru deyil mənim fikrimdə. Çünki rəqabətdir, buraxmalısan rəqabət. Rəqabət də yoxdur. İndi mətbuatdan başlasaq çox gələcək, amma mətbuatda da rəqabət yoxdur. Təbii, rəqabət yoxdur. Rəqabət ümumiyyətlə bizdə axı rəqabət məcəlləsi də qəbul olunmur uzun illərdir. Qəbul olunmur ona görə ki, iqtisadiyyatda da bu rəqabət problemi var, mətbuatda da var, hətta siyasi partiyalar arasında da rəqabət problemi var. Deyək ki, hakim partiya ilə müxalifət partiyalarının müəyyən dərəcədə fəaliyyət imkanları da eyni deyil, eyni olmaya bilər. Yəni ki, tərəfdar yaxud da ayrı-ayrı dəstək baxımından, amma hüquqi baxımından da müəyyən dərəcədə o istənilən səviyyədə deyil. Yəni, elementar mən sizə bir şey deyim ki, bir demokratik, ən azı imitasiya baxımından da bu o qədər xoş mənzərə yoxdur. Məsələn, sizə bir nümunə deyim ki, Avropa parlamentində ermənilərin, gürcülərin bütün qrupda təmsilçiləri var. Azərbaycan müxalifətindən heç kim təmsil olunmur. Bir Qüdrət bəy və Mühafizəkarlar Partiyası ilə demək, ora daxil oldu bu illəri. Amma orada da ciddi qəbul eləmirlər. Yəni, hər bir partiyadan bir nəfər tutaq ki, ən azı heç kim bəyənər-bəyənməz parlamentdə təmsilçi. Amma orada faktik olaraq Avropa parlamentində erməni istənilən
qrupda istənilən məsələlərini qəbul etdirə bilir, gürcü qəbul elətdirə bilir. Bunun qarşısında ən azı, deyirsiniz, gücümüz çatmasa belə, bir mübahisə açanda Avropalılarla qayda belədir. Mübahisə dərinləşməsin deyə ikisinin də təklifini ortadan qaldırır. Ən azı erməni tesisi, gürcü tesisi, hansısa bir formada bizim əleyhimizə ola biləcək şeylər keçmir. Amma indi orada belə bir, hətta parlament formalaşanda belə bu perspektiv, belə bu düşüncə nəzərə alınmadığına görə o müstəvidə də biz uduzuruq. Yəni, hakimiyyətin müharibədə münasibəti daha? Təbii, daxil olmaq olur. Məsələn, deyək ki, mütləq orada liberallarda təmsil olunmaq lazımdır. Qoy solcu olsun parlamentdə, sosial demokrat təmsil olunmaq lazım. Orada mühafizəkarlarda, yaşıllarda, bunlarda təmsil olunmaq lazım ki, ən azı süfrənin arxasında oturanda süfrədə hansı yeməyin dadsız olduğunu söyləyə bilərsən. Amma biz özümüz yoxuq. Bizim əvəzimizdən Avropa Parlamentinin gündəminə məsələ gətirilir. Azərbaycan əleyhinə qərar qəbul olunur. Bu maraqlı məsələdir. Kimsənin səsi çıxmır. Ona görə də biz daxil ola bilirik. Deyəndə, müraciət eləyəndə ki, biz istəyirik Avropa Parlamentində filan qrupa daxil olaq, partiyaya, parlamentdə təmsil olunuruq. Çoxuşur neçə nəfərsiz? Deyirik bir nəfər. Bir nəfər biraz ciddi qəbul olunur və sizin fraksiyanın sahəni. Ya parlamentin özündə bir fraksiyanın olmaması bir vacib. Hətta deyək ki, hakimiyyət yönümlü adlandırsınlar. Nə adlandırırlar adlar? Ən azı bir imitasiya olaraq parlamentdə bir hakim partiyanın fraksiyası. Məsələn, Yeni Azərbaycan partiyasının tutaq ki, özünün qrup toplantısı üçün yeri yoxdur. Bir qrup toplantısı, yaxud da bir millət vəkilinin hansısa bir bəyanatla çıxış eləməsi üçün Türkiyədə, başqa ölkələrdə görmüşsünüz, bir qrup toplantısı keçirilir, ayrıca tədbirlər olur. Bizdə deməli, o da, biri, o da o mənada partiya deyil. Heç biri nəzər. Klasik mənada o da partiya deyil. Partiya, klasik məna bizdə onsuz da klasik mənada çox şey öz yerində olur. Amma faktik olaraq hakim partiya sayılırsa, hakim partiyanın özü üçün də bu imkanı yaratmaq lazımdır ki, ən azı, məsələn, partiya öz ayrıca partiya adı ilə bəyanat verə bilsin. Hansısa problemlə bağlı məclisdə müzakirə olunan, məsələn, elm haqqında qanun, təhsil haqqında qanun partiyanın mövqeyini orada ifadə eləsin. Amma partiya deyək ki, öz qərargahında bir-iki naziri çağırıb ondan hesabat istəməyi, bu biraz parlamentarizm ənənəsi ilə uzlaşmır. Daha çox həmən birinci hakim partiyanın parlamentarizm ənənəsini uyğunlaşdırmaq lazım. Ardınca da müxalifət partiya heç olmasa yaxşı bir partiyalardan, bir şəxslərdən ibarət burada demək imkan yaradılmalıdır ki, heç olmasa fraksiya imkanı olsun. Onsuz da bu fraksiyada hakimiyyətin əleyhinə deyək ki, çox hansısa bir qərarın, sərt qərarın qəbul olması mümkün deyil. Çünki parlamentdə faktik olaraq müxalif fikri ifadə edən 3-4 mövqe sərgilənir. Ya qalan fikirlər müəyyən mənada tam dəstək mövqeyi ifadə edir. Amma fraksiya 25 nəfər qoyulubdur. 25 nəfər qoyulanda parlamentdə ən azı bir 11 partiya varsa 25 sayı düzəlmir. Avropadan gələnlər də hər zaman bunu irad bildirirlər ki, sizdə demək, fraksiya yox, parlament fraksiyası yox. Parlament rəhbərliyində ümumiyyətlə müxalifətin təmsilçiliyi yox. Ya söhbət deyək ki, radikal, barışmaz müxalifətdən getmir. Parlamentdə təmsil olunan müxalifətin özünə də bir institutlaşması imkanı verilmir. Bu da bunun təhlükəsi nədir? Sabahları dövlətin bir qanadının, qanunverici orqan olan demək, bir qanadının müəyyən dərəcədə formalaşmaması və onun gələcəkdə ölkə həyatında hər hansı bir şəkildə bir təşəbbüskar fəaliyyətə sahib olmaması ilə nəticələnəcəkdir. Bu da xeyrimizə deyil, çünki dövlətçilik ənənəsi təkcə dövlətin xronoloji tarixi deyil. Dövlətin qurum və təsisatlarının müəyyən dərəcədə tədricən inkişafı tarixidir. Bu olmayanda elə biz ancaq 25 ildir müstəqil. Nə olsun, ildən ilə necə adam bu ölkə var ki, 300 il müstəqildir. Amma yenə də Afrikanın hansı ölkəsində yenə də sıxıntı içində yaşayırlarsa 300 ilin xronolojiyadan başqa nəyə yararı var? Budur əsas. Yəni, Fadil bəy, əvvəllər Heydər Əliyevin vaxtında yenə imitasiya var idi. İndi o da tamamilə götürülüb daha, yəni. İndi ümumiyyətlə... Nəyə deyirəm? Çünki İlham Əliyev vaxtı ilə Avropa Şurasında təmsilçi olub. Yəni, Avropa Parlamentinin həmin o dediyimiz qaydaları güman ki, o da bilir. Yəni, o dövlətin bütün çaxları əlindəykən
bunu etməməsi görünür. Hətta bu imitasiyanında artıq yerməliyini göstərir. Yox, bütövlükdə imitasiyasında parlament müstəvisində bu mövcuddur. Yəni, ən azı partiyaların təmsilçilik baxımından orada olması, sonra müəyyən işçi qruplarla, müəyyən müxalifətdə olan şəxslərin bəzən rəhbəri eləməsi. Söhbət institusional baxımından bu problemə yanaşmadan gelir. Məsələn, mən sizə bir nümunə deyim. Milli Təhlükəsizlik Naziri ilə bağlı problemlər çıxdı. Biz dəfələrlə parlamentdə qaldırdıq ki, ATƏT-in qətnaməsi var. Bütün təhlükəsizlik orqanları parlamentə hesabat verməlidir. Nə parlament nəzarəti, mexanizm qurulmalıdır. Bizdə bu qurulmadı. Bu qurulmayandan sonra artıq hardan biləsən ki, orada nə baş verir? Ən azı qapalı toplantıda, hansı bir formada onların müəyyən fəaliyyəti ilə bağlı məsələlər müzakirəyə çıxarıla bilər. Parlamentə etimadsızlıq var. Bu etimadsızlıqdan daha çox bizdə prezidentli respublika modeli istər-istəməz parlamenti ikinci plana daha çox qoymağa meyillidir. Adətən deyək ki, prezidentin səlahiyyətlərinin çox olduğu ölkələrdə bu ənənə yaşanır. Amma orada ən azı parlamentin özünün də xüsusilə də qanunvericilik sahəsinə çox ciddi müdaxilələr olmuş. Və bu günlərdə, məsələn, diqqət edirsinizsə, müəyyən qurumlarda parlamentin təmsilçiliyi, məhkəmə qurumunda təmsilçiliyi, dövlət hüquq şurasında, başqa yerlərdə bu əslində hakimiyyətlər bölgüsü prinsipinin xeyli səviyyədə pozulmasına gətirib çıxarır. Əslində, parlamentin mövqeyi məhkəmə mövqeyinə, məhkəmə hakimiyyətinə qarışdırılmamalıdır. İcra hakimiyyəti qarışdırmasa, icra hakimiyyəti tam bələdiyyənin sferasına girib, özünü faktik olaraq yerli özünü idarə cansız bir bədəndir, fəaliyyət yoxdur, bütün funksiyalar icra hakimiyyətində, amma qol çəkmə, imza atma funksiyası bələdiyyədədir. Yəni, bu da ümumi bir yerli özünü idarədən belə, tək parlamentdən söhbət getmir. O müstəqilliyin verilməməsi yükün dövlətin üzərində qalmasına gətirib çıxarır və dövlət də hər hansı bir təlatümdə çox sayda insanla üz-üzə qalmalı olur. Məsələn, Türkiyə kimi Avropa ölkələrində, başqa yerlərdə lokal problemlər artıq aşağıda həll olunduğuna görə, hər hansı bir devalvasiya olanda, hər hansı bir böhran olanda dövlətlə cəmiyyətin bu qədər kəskin üz-üzə durması müşahidə olunmur. Amma bizdə bu olmadığına görə, məsələn deyək ki, bələdiyyə strukturu olmadığına görə, o alt qatdan da gələn, orta qatdan da gələn hamı yönəlir. Bu da çox təhlükəlidir. Bu bir anda əgər kənar qüvvələr hər hansı bir şəkildə bir layihə cızsalar, dövlətin özünün belə mövcudluğuna ciddi təhlükə yarada bilərlər. Bu narahat edir. Yoxsa bu söhbət kimin hakimiyyətdə olub-olmaması məsələsi deyil. Bütövlükdə dövlətin necə qorunması məsələsinə həssaslıqla yanaşmalıyıq. Bu baxımdan parlamentarizmin bu vəziyyətdə olması yaxud da özünü yerli, özünü idarənin vəziyyətdə olması xoşa gələn hal deyil. Fazıl bəy, çox qədər suallar var ki, mən onu çalışmışam, kateqoriyalaşdıram. Elə məsələ də gəldi bu müxalifət, iqtidar münasibətləri. İstəyirəm bu müxalifətlə bağlı suallara soruşam. Sahib Məlikzadə soruşur ki, Fazıl Mustafa hansı siyasi düşərgəni təmsil edir? İqtidar, müxalifət yoxsa? Sonra bununla bağlı, müxalifətlə bağlı Anar Məlikov soruşur ki, əvvəl müxalifətçi idi. İndi niyə müxalifətçidir? Vüqar Aslan soruşur ki, özünü rejimə müxalif hesab edilmir. Bütövlükdə yəni bizim müxalifətçiliyimizin dəfələrlə bunu açıqlamasını vermişik. Azərbaycan mahiyyətinə baxışın dəyişməsi ilə bağlı bizim də müxalifətçilik anlayışımız nədə dəyişibdir? Birinci növbədə mən Azərbaycanda təhlükəsizlik faktorunun daha çox önə keçdiyini əsas götürərək müxalifətçiliyi bu istiqamətdə daha çox qurmağa maraqlayan və onu nümayiş etdirirəm. Nədir bu? Əvvəllər deyək ki, bir 20 il öncə demokratiya dəyərlərinin üstün gəlməsi fikri bizdə daha önə çıxırdı, hakim idi. Amma bu günləri çevrəmizdə baş verənlər bizə göstərdi ki, dövlətin mövcud, yaxşı pis, qanunun işləmədiyi hətta, zəif işlədiyi dövlətin mövcudluğu xaosun mövcudluğundan daha üstündür. Və bugün Azərbaycan da bizim o əvvəllər düşündüyümüz qədər kənardan, təsirlərdən azad bir ölkə deyil.
istənilən vaxt kənar təhsillər, Cənub, Şimal, Qərb, Amerika Birləşmiş Ştatları hansısa vasitə ilə burada çox Suriyada yaradılandan, Misirdə yaradılandan, Libiyada yaradılan daha dəhşətli bir fəlakət yaradıla bilər, faciəli bir vəziyyət yaradıla bilər. Və bugünkü siyasətçilərin də vəzifəsi bu mərtəbiyə məsələnin gəlib yetişməməsinə çalışmaqdır. Sən ola bilsin ki, ardıcıl demokratik mübarizə apara bilərsən. Amma onu xatirimə bir Milyukovun bir yanaşması gəlir. Ermənilər ona müraciət edəndə ki, bəs bizə böyük Ermənistan ver ermənilərin iştirakı ilə. Onda bir cavab vermişdi ki, biz ermənilərsiz böyük Ermənistan yaratmaq istəyirik. İndi biz azərbaycanlıların mövcud olmadığı bir Azərbaycan əgər düşünürüksə, onda ölüm-dirim hakimiyyət uğrunda mübarizəni ölüm-dirim məcrasına keçirə bilərik. Bugünləri hakimiyyət uğrunda mübarizədə bugün ən demokratik bir adamı Azərbaycanda hakimiyyətə gətirsən, o Əbülfəz Elçi bəyin taleyindən daha acınacaqlı, ağır bir taley yaşayacaqdır. Kənar qüvvələrin elə bir müdaxiləsi ilə Azərbaycan qarşılaşacaq ki, bunu mən gördüyümə görə və Azərbaycanın mövcudluğu ilə bağlı həssaslığıma görə bu mövqeyi ifadə edirəm. Bunu adını müxalifət qoya da bilərsən, iqtidar yönünü də qoya bilərsən. Mən artıq bu maraqlandırır. Yəni, öncə dövlətin təhlükəsi. Öncə dövlətin və xalqın təhlükəsi prioritet olaraq götürülməlidir. Bizim yanaşma bu. Çünki biz siyasətə, bu sual verənlərin böyük əksəriyyəti siyasətə ideologiyadan gələn insanlardır. Xalq cəbhəsində hakimiyyətinin devrilməsinin əsas səbəbi ideologiyanın pragmatizmdən önə çəkilməsidir. Yəni, ideoloji postulatlar nə qədər öndə olursa, real dünya mənzərəsində idarə etməni doğru təyin edə bilmirsən. Türkiyənin də bəzən sıxıntısı görürsün oradadır. Biraz ideoloji anlayışla siyasəti yönləndirəndə bu qədər səhvlərə yol verilmir. Bacı bəy, sizin də o vaxt fikirləriniz var. Burada yazırlar, Fərəməz Anaverdiyev yazır ki, elə dediniz, maraqlı gəldi. Suallarımı ünvanlamaq üçün Fazil bəyə biraz keçmişə qayıdacağım. O bir zamanlar deyirdi ki, Elçi bəy milliyyətçi düşüncə sahibi insanların mənəvi atasıdır. Bəli. Hətta onun adına partiyasının məramnaməsinə də salmışdı. Ancaq sonra da Rəsulzadə və Xurum Məmmədov kimi onun da adını məramlandırdı. Bunu da əsaslandırdı ki, yeni düşüncə ilə mübarizə aparmağı prioritet məsələ kimi qəbul ediblər. Fazil bəy yeni məramnamələrində liberal dəyərləri əsas götürən modeli nəzərdə tutduqlarını dilə gətirmiş və fikrini belə tamamlamışdır. Məqsədimiz ideologiyasız bir dövlət qurmaqdır. Bu açıqlamaları etdikdən sonra konkret suallarımı verirəm. Mənəvi atasından imtina etmək Fazil bəy üçün çətin olmadı mı? İdeologiyasız dövlət modeli necə olur? Məgər liberalizmin özü də ideoloji cərəyan deyil mi? Yox. Liberalizm ideoloji cərəyan deyil. Liberalizm əksinə düşüncə olaraq insanların azad fikirliyinə dayanan və azad iqtisadiyyat modeli üzərində formalaşan bir düşüncə tərzidir. İdeoloji əslində liberal cəmiyyətdə insandan ancaq o cəmiyyətin müəyyən hüquq qaydaları çərçivəsində, hüquqi dövlət prinsipləri çərçivəsində yaşamaq tələb olunur. Hansısa ideolojiyə mənsubluq tələb olunmur. Ondan deyər ki, faşizm kimi, yaxud da deyər ki, milliyyətçilik kimi. Daha sərt ideoloji. Tamam, o ideoloji postulatlar insan qarşısında seçim olaraq qoyulmur. Sən bunu seçməlisən, sən bunu seçməməlisən. Bizdə də tipik olaraq bugün də həmən ideoloji cəmiyyətin başqa bir forması mövcuddur. Biz bundan Azərbaycanı çıxarmalıyıq. Biz Azərbaycanı daha çox təbii ki, dövlətin qanunları ilə idarə olunan bir vətəndaş cəmiyyətinə çevirir. Liberal cəmiyyət vətəndaş cəmiyyətini, açıq cəmiyyəti tələb edən bir təklif verir. Ona görə də bizim yanaşmamız, biz həm də bu müəyyən məsələlərdə nədənsə, hansısa fikirlərdən uzaqlaşanda onu əsaslandıraraq uzaqlaşırıq. Və Əbülfəz Elçi bəyin o dövrəmki ideoloji sistemin içində biz də vardıq, biz də qəbul edirdik. Bütöv Azərbaycan, Azərbaycan, Türk dünyasının birliyi filan hamısını qəbul edirdik. Bu onun bağlı suallar var. Biz qəbul edirdik. Yəni, bütöv Azərbaycan məsələsi, hamısını qəbul edirdik.
Yox, bu qəbul eləyirdi əlbəttə. Biz o məktəbdə yetişmişik. Biz də o ideoloji məktəbin içindən çıxmışıq. Və bu günləri bizim yanaşmamız budur ki, hansı real hədəflər varsa, o hədəflərə doğru yürüməyimiz daha bizim üçün, Azərbaycan üçün daha faydalıdır. Artıq Azərbaycanın biraz çəkisini biz 100 kilodan 60 kiloya salmışıq. Artıq 100 kilo çəki ilə hansısa bir yarışa qatılan bir ölkənin potensialı şişirdilmiş potensial olur. O orada uğur qazana bilməz. O çəkini aşağı salaraq müəyyən məsələ hədəfləri də doğru daha real müəyyən eləmək lazım. Bu günləri artıq bütöv Azərbaycan idealını hər hansı bir şəkildə prioritet məsələ kimi gündəmə qoymaq bu hansısa bir uğur vəd eləmir Azərbaycan üçün. Çünki bu potensialı buraxmaq lazımdır Güney Azərbaycandakı insanların üzərinə. Azərbaycan bu yükü daşımağa hazır və maraqlı deyil. Siz diqqət edirsinizsə, 25 il öncə sərhədlər açılanda Güney məsələsinə olan münasibətlə 25 il sonra bugünkü vəziyyətdə Azərbaycanda bu məsələni çox bağlılıqla daşıyan, bunu ardıcıl müdafiə edən nə qədər qurum var, nə qədər sayda insan var, bir kiçik ocaqlar, təşkilatlar, bunlar bu yükü daşıya bilmirlər. Bu lazımdır olmaları, bir neçə marjinal qrupların olması lazımdır. Amma həmişə bir şeyi unutmaq lazım deyil. Türkiyənin misalında da göründü. Bir milliyyətçilik marjinal bir qüvvədən o tərəfə, 14-15%-lik səsdən o tərəfə böyüyə bilmir. Başqa daha evrənsəl ideyalar böyüyə bilir. Solçuluq da artıq böyüyə bilmir. Səbəbi nədir? Ya sağ ideya böyüməlidir, böyüyür. Çünki əhalinin çoxluğunu əhatə edə bilir, millətin çoxluğunu. Ya da ki, daha evrənsəl bir İslam ideyası bunu həyata keçirə bilir. O, biz marjinallaşmanı istəyiriksə, Əbülfəz Elçibəydə qalmalıyıq, o xəttə qalmalıyıq. Biz siyasətdə Əbülfəz Elçibəy lider idi, onun kursunu davam etdirdi, onu da vicdanla eləyirdik. Bu günlər Əbülfəz Elçibəy bizim rəhmətə gedir, bizim lider deyil. Biz özümüz siyasi kursu müəyyən eləyiriksə, biz Əbülfəz Elçibəyin doğrularını, yanlışlarını hansısa formada davam etdirməyə hükümlü deyilik. Biz artıq müstəqil, bugünkü mövcud Azərbaycana uyğun. Yəni Elçibəyin yolu bizim yolumuz deyil. Bizim yolumuz deyil bu günlər. Bu günlər Elçibəyin yolu deyilən anlayış özü də bir müzakirəyə açıq anlayışdır. Yəni bu yol ümumi kesilməz. Mən daha çox, məsələn bu günləri Məhəmməd Əmin Rəsulzadənin siyasət anlayışına daha çox üstünlük verirəm. Bunu dəfələrlə də qeyd edirəm. Məhəmməd Əmin Rəsulzadənin düşüncə olaraq 5 düşüncə sistemi içində dəyişim eləyibdir. Bunu bir-bir onun həyatını araşdıranlar baxar ki, sosial demokratlıqdan tutmuş milliyyətçiliyə, milliyyətçilikdən Türk konfederasiyona, ondan sonra milli təsanüdə qədər gələn bir anlayışdır. Məhəmməd Əmin Rəsulzadə qədər dinamik, bilirsin, mən əqidəmdə qalıram, Azərbaycan harada qalırsa qalsın anlayışı ilə siyasət həyata keçirilməz. Mən Azərbaycan harada olmalıdırsa, ona uyğun siyasəti formalaşdırmalıyam. Bu adamların böyük əksəriyyəti orada qalıblar və düşüncə budur ki, aha sən 10-15 il qabaq bu fikirləri müdafiə edirdin, bu gün niyə müdafiə eləmişsin? Çünki 15 il qabaq oxumadıqlarımı 15 il ərzində xeyli dəyişdi oxumuşam, xeyli düşüncəm dəyişib, xeyli sizin müəyyən çevrədən çıxıb daha geniş, əvvəllər çevrəmiz nə idi? Xalq cəbhəsi, Heydər Əliyev hakimiyyətini qəbul eləməyən insanlar, bunlarla ancaq bir nifrət, kin qəbul eləmirik, yazmışdım, qalbi Azərbaycandan olmayanlar, nə bilim, ən sərt formada, Heydər Əliyevlə bağlı ən sərt formada yazılar falan. Bu günləri mən baxanda, məsələn, tamam başqa prizmadan baxıram ki, sualların hamısına cavab verirsiniz, maraqlıdır. Məhz qalbi Azərbaycandan olmayanlarda Heydər Əliyev haqqında çox kəskin fikirləriniz var. Orada ümumiyyətlə mənim fikirlərim təkcə orada deyil. Onlardan imtina var mı? Onlar o fikirləri məsələn bugün söyləməzdim. Nə baxımdan söyləməzdim? Çünki hər bir kəsin siyasətdə bir vizyonu var. O vizyonu, bir də siyasət üslubunu biz o qədər sərt götürdük ki, bu siyasət üslubunun özümüz qurbanına çevrildik. Məsələn, 93-cü il, 94-cü il hadisələrində bu günləri artıq gəldiyimiz nəticə budur ki, biz nəyin davasını aparmaq barədə bir doğru qərar verə bilmədik. Məğlub olmuşuq. Məğlub olandan sonra biz xəyalımızı yenidən dirçətmə mübarizəsinə qoşuluruq ya Azərbaycana fayda vermə mücadiləsinə. Məğlub olmuşuqsa,
Və bunun nəticəsini bilməliyik ki, bu məğlubiyyət özümüzdən təhsil olan məğlubiyyət deyil. Özümüzün ideoloji kafamız müəyyən ümumi Azərbaycanı əhatə eləməyə imkan vermədi. Yəni, insanların, ayrı-ayrı insanların maraqlarını görə bilmədi, ayrı-ayrı dövlətlərin maraqlarını görə bilmədi. Çünki ideoloji qoymadı ki, biz, məsələn, deyək ki, İranla, ən azı pragmatik əsaslarla biz söhbət edək. Bu gün də biz İranla, mənim mövqeyim çox sərt İranı tənqid edirəm. Mətbuatda, sosial şəbəkədə, İran şəbəkəsi mənim əleyhimə ən sərt üsullarla yalanlar, böhtanlar falan yayır. Amma mən nəyi daha çox müqayisə edirəm? Mən bütöv Azərbaycan məsələsini yox, Azərbaycanın haqları məsələsi. Məktəbləri bunu vermirsiniz, bu başqa. İkinci, sən Ermənistana yardım edən dövlət kimi artıq ondan vuruşuruq. Biz əgər İranla Ermənistana dəstək verən dövlət kimi o platformadan vuruşanda o başqa bir mənzərə alınırdı. O baxımdan mən hesab edirəm ki, biz artıq bu düşüncədə olan insanların böyük əksəriyyəti fayda vermə əmsalını itirdilər. Artıq kənarda durublar, hamı kənardan müşahidəçidir. Heç kim işin içinə, altına girib, hansısa bir platformadan söz demək, yaxud da verilən imkanlardan istifadə etmə niyyətində deyil. Mən qəbul eləmirəm, bitdi. Qəbul eləmirəm, bitdi, həbsxanada da qəbul eləmirəm, yolu Karsdır. Amma həbsxanada hər halda bir zonada xeyli dustaqlar var. Bu dustaqlarla daha yaxşı olar ki, bir mənəvi, ideoloji, fikir mübadiləsində daha çox insanı çox şeyə dəyişə bilərsən də. Amma kasta oturmaq sənə zövq verirsə, otur, 5 il otur, 6 il otur. Nemət pənahlıya mı gətirirsiniz ki, Nemət pənahlı zondan getdi elə şeyə, qapalı tipliyə, qobustana? O da bir həyat tərzidir, bilirsiniz. O həyat tərzi cəmiyyətə Allah qapısını açsın, amma cəmiyyətə bilirsiniz, xeyir verən, mən durduğum nöqtə mərkəzdir deməklə, dünya o mərkəzə baxmayacaq. Mən də maraqlıdır ki, məsələn, 3 il həbsxana doldum, amma Karsa düşmədim. Yox, mən məsələ düşməmək lazımdır. Əlbəttə düşməmək lazım. Nə məndə düşməmək lazım? Çünki, bilirsiniz, bu istədiyimiz Azərbaycan deyil, həmişə mən bunu bu. Amma bu Azərbaycanın, hamının Azərbaycanı olması üçün dəyişmək lazımdır. Yaxşı mənada dəyişmək lazımdır. Mənim arzuladığım çox şeylər var ki, bu Azərbaycan modelinin içində yoxdur. Amma mənim arzuladığım, deyək ki, bu proqram sənədi deyil ki, mənim arzuladığım həm də reallıqla uyğunlaşmalıdır. Bu günləri yaxın şərqdə İsraildən başqa heç bir ölkə sərbəst müharibə aparmaq imkanına sahib deyil. Amerikanın razılığı almadan. Səudi Ərəbistan dedi, Suriyaya girəcəm, Amerika dedi, girmədi, dedi, səhv eləməyəcəm, girməyəcəm. Ya Türkiyə oradan ora girə bilmir. Səhli söhbət nədən gedir? Bugün hətta özündən böyük danışan dövlətlər belə bir həddə dayandırırlar. Ya Rusiya deyək ki, gəlib Suriyada nə işi var, amma gəlir, mən güc hüququm var, mən bunu hələlik az da olsa güc hüququm var, istifadə edirəm. Amerika güc hüququm var, mən gəlib filan bölgədə bunu istədiyim kimi istifadə edirəm. Ona görə də siyasət də, vətəndaşın da vəziyyətinə bu cür baxmaq lazımdır. Artıq həbsxanadansansa, həbsxana müdürü sənin, deyək ki, rəhbər, sən özünü qorumaq, özünün haqqını tələb eləmək sahibsən. Amma sona qədər, hansı həddə qədər bunu tələb eləmək imkanın var, bunu düşünməlisən. Demə, əzilməmək, özünün mövcudluğunu qorumaq üçün müəyyən, deyək ki, daha o çevik bir ağlı istifadə eləməlisən. Robinson Crusoe adadadır da, ölə də bilər də. Ağlı istifadə eləməklə adadan çıxa bilir. Budur həyatın mübarizəsi. Maraqlıdır ki, bu həbsxananı o qədər gözəl izah edirsiniz ki, sanki orada olursunuz. Olmuşam, mən bir-iki dəfə, bir ay, iki ay belə yatmışam. İndi o bir-iki ayla mübarizəsi. Ən azı mühiti bilirəm. Yəni, Azərbaycan da həbsxanadır. Sanki Azərbaycan siyasi rəsti də həbsxanadır. O qədər oxşardır ki, bu Eynullah Fətullayın bu son günlərdə bir müsahibəsi var idi. Dedi ki, mənim tsunaminin altında qalacaq halım yoxdur bir də. Yəni, belə bir qayğı mı var hər kəsdə ki, həbsxanada sənsə Karsa düşməməyə çalış, siyasətdə sənsə, deyək ki, hədəfə gəlməməyə çalış və yaxud da mətbuatda sənsə elə elə ki, bir də tsunaminin altında qalma. Yəni, yox, sanki ondan, o uşardır bütün həyatın içəri ilə dışarı. Biz hansı cəmiyyətdə yaşamamızı birinci növbədə özümüz üçün təhlil eləmək. Mən həmişə bu mübarizənin müəyyən konturlarının dəyişməsi, istiqamətinin dəyişməsini həmişə bir faktorla bağlayıram. Mən tərtərdə hərbi xidmətdə olanda tez-tez gəlirdim arada bazar günləri zaten, çayxanada gəlirdim, çay içirdim, söhbət edirdim adamlar filanla. Xeyli adamlar mənə küçədə, barda görəndə mənə sual verdilər ki, sən niyə bu əsgəriyə göndərdilər?
Və mən onda tam mənada anladım ki, bu xalqın böyük çoxluğunun bizim mübarizənin mahiyyətindən xəbəri yoxdur. O uğrunda mübarizə apardığın xalq, böyük əksəriyyət sənin mübarizən buna, bunun üçün bir anlaşılmaz bir şeydir. Abi, özür istəyirəm, həmin bax o suallar var, Rəşad Babalı soruşub, Ramil Sadıqlı soruşub, bir yeri gəldi deyirəm. Hərbi xidmətə getmişdi, yəni belə iddialı getmişdi, amma qaydanda struktivləşmişdi səbəbi. Sonra Ramil Sadıqlı da soruşub ki, Fazil bəy salamlayıram, bu hakimiyyət Fazil bəy ikinci dəfə olaraq belə demək mümkünsə 2001-ci ildə hərbi xidmət keçməyə məcbur etdi. Hərbi xidmətin Fazil bəyə qarşı təzyiq və repressiya demək olardım. Həmin dövrdə Fazil bəy indi bu hakimiyyət üçün ən radikal mövqədə olan Ərik Əlinin müavini idi. Yeni rejim Fazil bəyi cəzalandırdı, sonra islah edərək konstruktiv müharibət adlandıraraq mandatla mükafatlandırıldı. Mən Əli Kərimdən heç bir mavin olmamışam. Bu çox önəmlidir. Bu, qırılma... Ürəyindəki arzuları bizə sırmasın. Özü Allah ona qismət eləsin o mavin olmağı. Mən Əbülfəz Elçibəri mavin olmuşam. Sonra da Mirman Klasik Azərbaycan Xalq Cəbhəsi Partiyası yarananda Azərbaycan Xalq Cəbhəsi Partiyası, sonra onu Klasik Xalq Cəbhəsi Partiyası kimi qeydə aldılar. Orada demək bir il müddətində siyasi məsələlərə mavin olmuşam. Yəni o heç vaxt Ələrkərimli mavin olmuşam. Yox, mavin olmuşam. Yəni o hər şey elə bir həbsxana hərbi xidmətdən başlanır. Hərbi xidmətdən sonra biz onsuz da faktik olaraq xalq cəbhəsində hakimiyyət bu günləri axı açıldı. Bunun kimi o özündən böyük o danışandan hamısı bu günləri çıxsınlar qabağa və desinlər ki, Fazil Mustafa'nın hansısa hakimiyyətlə danışığını ifşa elədilər ya gördülər. Bugün də mənim heç bir hakimiyyətlə danışığım bulan yoxdur. Mən sadəcə öz kursuma qalaram. Amma hakimiyyət dəstəkləyir. Hakimiyyət mənim mani olmur. Dəstəkləmək başqa şeydir, mani olmamaq başqa şeydir. Mənim bugünkü kursum, bəlkə hakimiyyətin də uyğun gəlir. Amma buna görə mən deyək ki, hakimiyyətlə hansısa bir sövdələşməyə getmirəm ki. Amma hakimiyyətlə sövdələşmənin faktını bu günlərdə açıqladıq. Mən açıqladım, cavab da verən olmadı, yap açıqladı. Siyavuş Novruzov açıqladı, Xankəndi restoranında, hələ prezident aparatının otağında, Milli Məclisin otağında, kimlər Əli Kərimli ilə görüşüblər, Eldar Namazovun təşkilatçılığı ilə, Əli Hüseynin də orada iştirak edib. Bunlar hamısı açıqlandı ki, hansı elçibəyi necə sıxışdırıb çıxartmaq məsələsi, hətta mənim əskəriyə göndərilmə məsələmdə. Bir böyük əksəriyyət orada hamısı müzakirə olunan məsələlər olub. Yəni bu siz günləri, də əskəriyə göndərilmə məsələniz əslində deyirsiniz Əli Kərimlinin hakimiyyətlə danışıqlarının məsələsi. Bunların hamısı bu danışıqların müzakirə predmetidir. Kim mane olur? Kim imkan vermir. Bunlar hamısı gələcəkdə da mən bunları ona görə çox üzərinə getmirəm ki, bunu faktik olaraq hakimiyyət təmsilçiləri açıqladılar. Özləri açıqladı ki, hakimiyyət təmsilçiləri açıqlayıb deyə biraz cəmiyyətdə bəlkə ona görə şey. Ya, ona görə, amma bunu biz neçə illərdə açıqlayırıq axı. Mən deyirəm 95-ci ildə biz Türkiyə Kələkədə mən olanda, sonra mən Türkiyədə olanda bizim xalq cəbhəsinin rəhbərliyində olan bəzi şəxslər Elçi bəydən xəbərsiz hakimiyyətlə danışığa getdilər. Danışığa getdilər ki, bizə yer verirsiniz, şərtimiz budur ki, müsavata yer vermirsiniz. Və 2000-ci ildə mən televiziyada Müsavat Partiyasının çıxdım, televiziyaya çıxış elədim. Dedim ki, Müsavat Partiyasına hamınız dəstək verməyə çağırıram. Çünki xalq cəbhəsi rəhbərində olan şəxslər hakimiyyətlə sövdələşiblər parlamentdə yer almağa. Onların da şərtlərinin başı həmişə adam öz yaxın düşmənini, rəqibini qoymaq istəmir. Şərt olur ki, bizi bu şərtlə razıyıq ki, Müsavatı buraxmayasınız. Orada da müsavat buraxılmadı. 95-də də buraxılmadı, 2000-də də. Şirzad Əyibov bir neçə adam fərdi qaydada daxil oldu. Bunu mən o vaxtdan deyirəm. Deyirəm bunu siz, əgər siz süddən çıxmış ağ qaşıqsınızsa, siz əxlaqlı insanlarsınızsa, mən çıxmışam, gəlmişəm, xalq cəbhəsindən aralanmışam, təzə partiya formalaşdırmışam. Partiyanın kursunu belə hesab edirəm. Loyal demək, müxalifət mövqeyini Azərbaycan şərtlərində daha doğru sayıram. Və bu xətti də aparıram, düzdür? Mən bunu açıq mübarizədə, açıq söhbətdə bunu eləyirəm və bu gün də parlamentdə də tənqidə çıxışımı deyirəm, mövqeyi də bildirirəm, amma hakimiyyət məsələsində ölüm dirim kimi baxmadığımı dilə gətirirəm. Hakimiyyətlə də münasibətim normal. Bütün nazirlərlə də hamı ilə mənim münasibətim normal. Amma istədiyim adamı da tənqid edə bilirəm, sözümü də deyə bilirəm, heç kim mənə məhdudiyyət qoymur və qoya da bilmir. Söhbət başqa bir şeydən gedir. Bir var ki, xalq cəbhəsinin tərkibində olasan, Əbülfəz Elçibəyin müavini olasan və xəbərsiz Fazil Mustafadan, orada yüzlərlə hərəkatçıdan xəbərsiz.
gedib öz marağın üçün hakimiyyətlə iş birliyinə gedəsən, sən bir 100 nəfərə yaxın adama maaş verəsən, sən hansı pulla o mühafizəçiyə pul verdin? Fazil Mustafa'nın bir dənə mühafizəçisini görmüsən indinin özündə də. İndinin özündə də mən özüm öz sürücüməm, özüm öz bağbanımam, özüm öz... Mən heç bir o komfortu özümə heç o ciddi yaxın buraxan adam deyiləm. Çünki daxilən mən azadlığı sevən adamam, kiminsə elə bir qoruması, kiminsə ondan da daha təhlükəli. Mənim indi çıxışlarım, yazılarımı görürsünüz, ən sərt sözləri mən deyirdim, onda da gizlənirdilər. Onda elə öldürməli olsaydı, birinci məni öldürməliydilər də. Amma mən bir dənə onda da yanımda bir nəfər görməmsə, tək ora get, bura get və zaman da göstərdi ki, mənim heç bir nə, o dövrdə elçi və ya sona qədər də onun mövqeyini də müdafiə elərdim, axıra qədər də onun yəni liderliyinə, əxlaqlı münasibətimi qortaya qoydum. Bitdi, vəfat eləyəndən sonra mənim üçün heç bir avtoritet qalmadı. Kimdir mənim üçün avtoritet? Mən öz yolumu getməliyəm. Burada maraqlı bir şey gəlir. Deməli, lider öldüsə liderlikdən çıxır və yol. Yox. Bax ki, Türkiyədə Alparslan Türkeş öldü. Amma milyonlarla insan hələ də Alparslan Türkeşin yolunu getirir. Yəni, Elçi bəy ölən kimi liderlikdən çıxmalı. Yox, liderlikdən çıxmır. Bilirsiniz, liderlikdən çıxır, faktik olaraq ona görə liderlikdən çıxır. Ki, sizin məşhur aforizmə çevirmiş ifadələriniz var ki, Elçi bəyin yanında olan var, yanında olanlar var, yolunda olanlar var. Ay, sağ olun.